dinleyicilerimiz, bilirik ki, hamilelikdə bir çox sistemdə fiziolojik dəyişkənliklər baş verə bilməkdədir. Eləcə də onunla yanaşı bəzi patolojik dəyişkənliklər baş verə bilməkdədir. Məhz dəri ilə dəridə görünən fiziolojik dəyişkənliklər və hamilelikdə dəridə görülən patolojik dəyişkənliklərlə bağlı olan suallarınızı Bakum İntiqal Plazanın uzman dermatologu Lalə xanım Mehdi ilə birgə cavablamağa çalışacağıq. Hoş gördük Lalə xanım. Deməli, qeyd etdiyim kimi, bir çox sistemdə hamiləlik zamanı fiziolojik dəyişikliklər baş verməkdədir. Məsələ bunlardan biri də dəridir. Hamiləlikdə dəridə hansı fiziolojik dəyişikliklər baş verir ki, xanımlarımız bunu gördükdə tərəddüdə və ya qorxuya düşməməli, təşviş içinə girməməlidirlər? Hamiləlik zamanı bütün orqanizmdə bir sıra dəyişikliklər baş verir. Bunlar müxtəlif immunoloji, hormonal dəyişikliklərdir. Əlbəttə ki, bu özünü dəridə də göstərir. Və dəridə olan dəyişikliklərin böyük bir qrupu fizioloji dəyişikliklərdir. Yəni, bunlar xəstəlik hesab olunmur. Bunlar üçün narahat olmağa çox ehtiyac yoxdur. Və bunların çox hissəsi hamiləlik bitimindən sonra demək olar ki, normal halına qayıdır əvvəlki halına. Bunlar bir dərinin müxtəlif dırnaqlarda, dəridə müxtəlif əlamətlər ola bilər. Bunlar haqqında herhalde biraz sonra daha geniş danışacağıq. Bunlar arasında məsəl üçün striyalar, rəng dəyişikliyi və pigmentasiya, tüklənmə artışı, dırnaqlarda olan dəyişikliklər, damarlarla bağlı dəyişikliklər, silikli qişalarda, mukozalarda olan dəyişiklikləri göstərə bilərik. İstəyərdim ki, ilk olaraq dəridə olan çatlar, striyalar mövzusundan başlayaq. Çünki xanımların ən çox diqqət etdiyi mövzulardan birisi də budur. İlk həkimə gələrkən, elə məhz hamiləliyin ilk həftəsindən itibarən mənim dərimdə çatlaq əmələ gələcəkmi, gəlməməsi üçün nə kimi tədbirlər etməyim lazımdır, kimi suallar ünvanlandırır. Elə istəyərdim ki, məhz ilk olaraq bu sualdan başlayaq. Əslində, hamilələrimiz haqlıdır. Çünki hamilə qadınların 50-90%-ində bu striyalar görünür. Striya nədir? Striya dərinin orta qatının, dermisin yırtılmasıdır. Yırtılması nəticəsində əmələ gələn dəyişikliklərdir. Əvvəlcə dəridə, qarın dərisində, bud nahiyəsində, qollarda, yəni dartılan, gərilən yerlərdə əvvəlcə şəhrayı rəngdə olur, qaşıntılı olur, sonra ağ rəng, atrofik bir görünüm alıb, narahat eləmir hamiləni. Niyə əmələ gəlir? Yəni, bildiyimiz kimi, hamilə qadında bir sürü dəyişikliklər baş verir. Yəni, burada bunun əmələ gəlməyində həm genetik faktor, həm hormonal dəyişikliklər, həm də gərilmə faktoru rol oynayır. Genetik faktor belədir ki, bu çox önəmlidir, genetik faktor. Çünki əgər bir hamilənin anasında, bacısında striya varsa, böyük ehtimal özündə də olacaq. Yəni, bu belədir. Hormonal faktorların təsiri nəticəsində də kollagen matriks, elastik liflər zəifləyir və bayaq da qeyd etdiyimiz kimi dermisdə bu yırtılmalar ortaya çıxır. Yəni, bunlar çox önəmlidir və gərilmə faktorunda yəni, biraz rolu var. Belə ki, ani kilo almalar, həddindən artıq kilo almalar. Aha, almış bəli. Bu daha çox görülə bilər. Və həmçinin əkiz hamiləliklərdə, yəni, yenə görülmə ehtimalı çoxdur. Nə edə bilərik? Yəni, hamilə bunun qarşısını necə ala bilər? Belə bir şey mümkündürmü? Tamamən olmamasını önləmək, yəni, tamamən mümkün deyil. Amma yenə də bir şeylər eləmək olar. Məsələn, nəmləndirmək lazımdır. Üçüncü aydan sonra, yəni ikinci trimestrdən başlayaraq, qarın ön divarı nəmlənməlidir. Sadəcə qarının ön divarını nəmləndirmək lazımdır, yoxsa yəni, məsələn, bu nahiyəsi bəzi xanımlarda qalçanın üst nahiyəsində, qollarda, bəzin sinə ətrafında da əmələ gələ bilir? Yəni, yaxşı olar ki, bunları saydığınız yerlərin hamısı, yəni, çünki bunun heç bir zərəyanı yoxdur, yəni zararı yoxdur. Nəmləndirici olaraq da hər hansı nəmləndiricilər, Y vitamini tərkibli, badam yağı, bu körpələr üçün yağlar var, bunlardan istifadə edə bilirlər. Adi nəmləndiricilər istifadə oluna bilər, əsas nəmləndirməkdir. Bundan başqa bol maya qəbulu da önəmlidir ki, dəri nəmlənsin. Bundan başqa belə deyilir ki, yəni belə qeyd olunur ki, duş zamanı, məsəl üçün, yumuşaq bir süngər vasitəsilə hamilə qadın qarın ön divarına dairəvi yumuşaq hərəkətlərlə masaj eləyərsə,
Bu da qan dövranını dərdə yaxşılaşdırır və striyaların yaranmasının qarşısını qismən almış olur. Yəni bundan da istifadə edə bilərlər əlbəttə ki, həmlə xanımlarımız. Yəni bütün bunlara riayət etməklə, yəni bir xeyli yəni kömək etmiş oluruq striyanın yaranmamasına. Biz müxtəlif ticari adlarda çatlağın qarşısını almaq üçün kremlər var. Yəni bunları istifadə etmək şərtdirmi, yoxsa dediyiniz şəkildə evdə olan tədbirlərlə və ya hər hansı bir yağlarla bunun qarşısını almaq da mümkündürmü? Yəni ticari sində çox sayda kremlər var, müxtəlif firmaların var. Yəni bunlardan da istifadə oluna bilər, nə bilim, ABM firması, Lerak firması çoxdur. Yəni bunları çox bildirmək istəmirəm. Amma yəni təbii vasitələrdən də, yəni zeytinyağı belə olsun, yəni istifadə edə bilərlər. Heç də yəni onlardan geri qalmır. Əsas bunu düzənli, mütəmadi olaraq nəmləndirməkdir. Yəni bu önəmlidir. Hamiləliyin 2-ci 3 aylığında, yəni ilk 3 aydan başlayaraq, sonra hər gün mü? Hər gün olsun. Şəkildir. Hər gün olsun. Gündə bir dəfə yetərlidir. Bəs hamiləlikdə deyək ki, bütün bunları istifadə etməyimizə, bu qaydalara riayət etməyimizə baxmayaraq, əmələ gəlibsə, nə etməliyik? Yəni, hamiləlikdə bunun həlli mümkündürmü, yoxsa artıq bunun həllini hamiləlik sonrasında mı buraxmaq lazımdır? Doğru buyurdunuz. Hamiləlik zamanı striyalar müalicə olunmur. Çünki striya müalicəsində istifadə oluna bilən kremlər, proseduralar, bunlar hamısı hamiləliyə əks göstərişdir. Orada tək edə biləcəyim şey bayaq saydıqlarımızdır. Müalicəsi qalır hamiləlikdən sonraya. Hamiləlikdən sonra hətta yəni mümkündürsə, yəni çəhrayı ikən, hələ tam ağarmamış, yəni müalicə nə qədər erkən başlasa, o qədər effektiv olur. Yəni onların qalıcılığı o qədər azalmış olur. Müxtəlif soyucu kremlər, retinolu kremlər, müxtəlif mikroniedlik, lazer proseduraları və s. çox sayda PRP cürbəcür metodlar var, yəni istifadə edirik. Ancaq bunların hamısı hamiləlikdən sonra, hamiləlik dönəmində müalicə olunur. Yəni doğuş artıq bitdi, zahılıq, yəni süd verən dövrdə, dediyiniz şəkildə ləkələr hələ tamamen ağarmamış, çəhrayı dövrdə müalicə üçün daha uyğun bir periyoddur. Nə kimi üsullar istifadə olunur yəni müalicədə? Saydınız amma istəyərdim ki, onları bir daha vurğulayaq. Yəni, bu problemin həlli varmı? Tamamilə ortadan götürmək mümkündürmü, yoxsa qismən olsa da bu həlli mümkündür? Yəni, çəhrayıdırsa, demək olar ki, tama yaxın yox eləmək mümkündür. Amma yenə burada fərdi xüsusiyyətlər, dərdin elastikliyi, dartılması, genetik xüsusiyyətlər, bunlar rol oynayır. Dediyim kimi, bayaq retinoidli kremlər, striya mezoterapiyası dediyimiz, orada kollagen sintezini, elastik liflər sintezini stimullaşdıran bir sıra proseduralar eləyirik, mikroniedlik. Əlbəttə bunların hamısı da, indi hamiləlikdən sonra bir laktasiya dövrü var. Bunların hamısı laktasiyada istifadə oluna bilməz. Orada da seçilir, mikroniedlik məsəl üçün oluna bilər. Ona görə yəni çox zaman laktasiyadında bir sonraya ertələmək məcburiyyətində qalır. Aha, olmasa mezoterapiya eləyə bilmir, bir sürü şeylər eləyə bilmirik. Ancaq yenə də müəyyən şeylər eləmək mümkündür. Yəni nə qədər erkən başlasam müalicə, o qədər effekt çox olur. Məsələn ki, bir xanımın bu ilk hamiləliyidir, ilk hamiləliyində yaranıb. Təbii ki, təkrar gələcəkdə yenə hamiləlik düşünür, yenə ana olmağı düşünür. Yəni bu problemin həllini növbəti hamiləlikdən sonraya saxlaması yaxşıdırmı, yoxsa elə həmən digər hamiləlik bitdikdən sonra üstünə düşüb həll etməsi mi? Yəni təkrar digər hamiləlikdə əmələ gəlmə ehtimalını nəzərə alaraq soruşuram bu sualı. Yox, yaxşı olar ki, elə hamiləlikdə yaranıb hamiləlikdən sonra yəni ki, imkan olan kimi ilk fürsətdə yəni müalicəyə başlasın. O digər hamiləliyində də mümkün qədər profilaktika metodlarından istifadə edəsin ki, mümkün qədər az əmələ gəlsin və yenə də əmələ gələrsə, o da dərhal müalicə başlasa yaxşı olar. Yəni bu da gözləmək çox da uyğun deyil. Çox sağ olun, təşəkkür. Qısaca özətləyəcək olursa, hamiləlikdə çatlaqların əmələ gəlməməsi üçün, yəni birinci genetik faktordan asılıdır. Əgər anada, bacılarda və s. olmuşsa, əmələ gəlmə ehtimalı yüksəkdir. Bunun qarşısını almaq üçün hamiləliyin ikinci üç aylığından, yəni ilk üç aydan sonra başlayaraq dərinin mütəmadi olaraq nəmləndirici kremlərlə nəmləndirmə, hamiləlikdə artıq çəki artışından qaçınma, mütləq bol miqdarda maya qəbul etmək şərtdir. Lailə xanım, hamiləlikdə yenə xanımlarımızı narahat edən daha bir mövzu dəridə olan tüklənmə artışı. Nəyə görə hamiləlikdə tüklənmə artışı olur? Dərinin hansı hissələrində biz bunu daha çox görürük? Bunun hamiləlik zamanı bir həlli varmı? Həqiqətən də bu tüklənmə artışından biz narahat olmalıyıqmı? Hamiləlik zamanı qadında tüklənmə artışı müşahidə olunur. Yəni hətta kişi tip tüklənmə deyə bilərik buna.
Daha çox genital bölgədə, süd vəziyyəti ətrafında, göbək nahiyəsində kobud qalın tüklərə rast gəlinir. Bu plasenta difrazonu androgen hormonların təsiri nəticəsində müşahidə olunur. Amma narahat olmağa dəyməz, çünki hamiləliyin bitimindən bir neçə ayın müddət içərisində ona geri qayıdır, yəni tökülür, əvvəlki halına geri qayıdır. Amma hamiləlik boyunca yəni hamilələri narahat eləyə bilər. Yəni, çox narahat edəsə, mexaniki yollarla bu tüklərini uzaqlaşdırmaq məsələdir. Bəs, belə deyim, ümumiyyətlə, hamiləlikdə lazer epilyasiya tətbiq edilə bilərmi? Bunun anaya və ya dölə hər hansı bir mənfi təsiri varmı? Və yaxud da biz hamiləlik üçün, məsələ bu tüklər üçün epilyasiya tətbiq etməliyikmi? Lazer epilyasiyası zamanı istifadə olunan enerji, ümumiyyətlə, işıq enerjisi. Yəni, hər hansı bir radiyasiya, yəni şualanma deyil. Və yəni, bu lazer ışıqları da tük köklərindən daha dərindən nüfuz etmir. Yəni, sadəcə o səviyyəyə qədər inir. Ancaq buna baxmayaraq, hamilə qadınlar üzərində çox geniş miqyaslı çalışmalar aparmaq mümkün deyil, araşdırmalar aparılmayıb. Ona görə yəni, hamiləlik boyunca lazer epilyasiya məsləhət görülmür. Yəni, baxmayaraq ki, bunun fetus üzərində, dör üzərində hər hansı bir əlavə təsiri o yoxdur böyük ehtimal ki. Ancaq yəni, bu yenə də məsləhət görülmür lazer epilyasiyası hamilə qadınlara. Digər yollarla, mexaniki üsullarla bunu uzaqlaşdırmaq məsləhətdir. Digər bir tərəfdən də məhz bu tüklər çox sarı rəngli, yəni lazer epilyasiya çox da cavab verməyən bildiyim qədər ilə tüklər olur və yəni lazer epilyasiyası tətbiq edilsə belə bundan biz yəqin ki, çox fayda görmürük. Ona görə yaxşı olar ki, bu proseduranı ilə ümumiyyətlə, bir qayda olaraq məsləhət görmək. Məsləhət görmək, bəli. Bəzi hamilələr var ki, məsələn, bilmədən, hamilə olduğunu bilmədən lazer epilyasiyası tətbiq elətdiriblər. Bu xanımlarımıza da deyə bilərik ki, yəni narahat olmağa ehtiyac yoxdur. Əslində, lazer epilyasiyanın bir dövlə mənfi təsiri göstərilməyibdir. Amma yaxşı olar ki, hamiləlikdə biz bu prosesi biraz təxirə salıb doğuş sonrasında qaldığımız yerdən davam edək. Tüklənmə artışı kimi digər bir xanımlar narahat edən mövzu da saçların tökülməsi. Baxmayaraq ki, bədənimizin bir çox hissəsində tüklənmə artışı ola bilir. Əslində, hamiləlik dövründə saçda biz gürlaşma, qalınlaşma kimi bir şeylər görürük. Amma həmən hamiləliyin sonlanmasından sonra süd vermə dövründə xüsusən saç tökülməsində bir miqdar artış olur ki, bu da xanımlarımızı təbii ki, haqlı olaraq narahat edə bilir. Bununla bağlı nə deyə bilərsiniz xanımlarımıza? Hamiləlik boyunca doğru qeyd elədi. Saçlar gürlaşır, parlaqlaşır, sayı artır. Niyə görədir bu? Çünki çox sayda saç eyni zamanda anagen fazadır. Anagen fazı uzandığına görə bu saçın büyümə fazası uzanır və çox sayda saç bu fazada olduğuna görə saçlar gür olur, çox miqdarda, yəni daha parlaq və həcmli olur. Ancaq hamiləlikdən sonra çox miqdarda saç eyni vaxtda digər fazaya keçdiyinə görə burada telogen effluvium dediyimiz saç tökülməsi baş verir. Tökülür və bu bir neçə ay davam edir. Əslində belə deyərikmi, 9 ay boyunca tökülməyən saçlarımız demək olar, bəli. Demək olar. Birdən-birə tökülməyənə görə ciddi bir saç tökülməsi müşahidə olunur. Bu bir neçə ay müddətində davam edir. Ancaq sonra bərpa olmağa başlayır. Belə hesab olunur ki, yəni bir ilə qədər, yəni hamiləlikdən sonra bir ilə qədər tamamilə bərpa olunmalıdır. Əgər bir il müddətində bir il keçibsə və saç tökülməsi hər hədə davam edirsə, o zaman artıq həkimə müraciət edib, yəni bəlkə onun səbəblərini, yəni başqa səbəbləri ola bilər bunun, səbəblərini araşdırmaq və buna yönəlikdə müalicə məsələn. Bəs bu dövrdə məsələn xanımlar xüsusilə multivitamin tərkibli dərmanlar, müxtəlif saç üçün maskalar və s. istifadə etməyə doğru yönəlirlər. Həqiqətən də bunların bir effekti varmı, yoxsa hormonal təsirlərə bağlı olduğu üçün biz bunun qarşısını çox da ala bilməyəcəyik? Yəni o bir ilə qədər dediyim müddətdə multivitamin əlavəsi almaq olar. Yəni bu yəni o bərpa prosesini biraz da sürətləndirir. Amma maskalar o qədər də məsləhət görmür, çünki maskanın heç bir faydası yoxdur, yəni saç tökülməsinə, çünki saç köklərə nüfuz eləmir. Və çox vaxtda laktasiya dövrü olduğuna görə başqa nə bilim mezoterapiya kimi başqa şeylər də eləyə bilirik. Ona görə yəni bir tək vitamin əlavəsi almaq olar bir ilə qədər, amma bir ildən sonra yəni artıq yəni davam edirsə bu problem, o zaman mütəxəssisə müraciət etmək lazımdır. Yəni qısaca yenə özətləyəcək olursa, hamiləlikdə tüklənmə artışı
fiziyolojik ola bilən bir haldır. Xüsusən qarın bölgəsində, süd vəzi ətrafında, genital bölgələrdə tüklənmə artışı ola bilər. Hormonal səbəblərə bağlıdır, bizi narahat etməməlidir. Hamiləlikdən sonra, yəni süd vermə dövründə ilk 3 ay müddətdə əksəriyyəti tökülüb orqanizmadan yox olurlar. Eləcə də hamiləlikdə saçların tökülməsi daha çox süd vermə dövründə yenə fiziyolojik hormonal səbəblərdəndir. Ona görə müəyyən bir müddət gözləyib, bir il müddətində əgər bərpa olunmazsa, o zaman dermatoloqa müraciət etməlidir.